Əminəva Frəngi, Hüseyn qızı, 1-ci qrup əlil. Bax, bugün prezident aparatının qarşısına gəlmişsiniz. Bəli. Gəlməkdən məqsədiniz nə idi? Gəldim ona görə ki, aha, benzin töküm, həm bu sübutlarımı yandırım, həm də özümü yandırım. Çünki mən bu 4 il ərzində bütün instansiyaları gezmişəm, heç bir nə prokuror, nə polis, nə icra hakimiyyəti, nə prezident aparatı, nə nazirlər kabineti, heç biri mənim sübutlarıma baxıb cinayət işini açmırlar, rədd edirlər. Mənə hədə qorxular gəlirlər, mənə öhdanlar atırlar. Bələdiyyə sədri, Buzovna bələdiyyəsinin sədri Mətləb Əliyev və onun işçisi bizim torpaqlara sənədlər otuzdurublar. Hansı ki torpaqları olmayan adamlara Nəsimi rayon məhkəməsində qərar çıxarılıb və onlar dövləti qarət eləyib 1 milyona yaxın pul alıb Azəryol servislə bələdiyyə öz aralarında bölüşdürüblər. Mənə gedirəm Respublika prokurorluğunda mənə hədə qorxu gəlirlər, gizlənirlər. Respublika prokurorluğu Zakir Karalovun qabulunda oldum. Səs yazısını və bütün bu sənədləri, sübutları verdim, heç bir şey çıxmadı. Sonra Xankişiyev var orada, mehman. Onun qabulunda oldum, Nazim Abbas onun qabulunda oldum, Qılıncovun qabulunda oldum. Hamısı bu sübutları görürlər, lakin mənə yalanlar, yalancı xarakter daşıyan mənə şeylər göndərirlər, cavablar göndərirlər. Axırıncı dəfə mən şeydən xahiş elədim, Bakı Şəhər Prokurorluğuna göndərdilər mənə. Bakı Şəhər Prokurorluğunda Elçin Sultanov mənim üstümə hücum çəkildi, məni təhqir elədi, məni orada döymək istədi. Deyir, əcəb eləyirik, araşdırmırıq cinayət işini, get hara gedirsən. Bizim heç nədən qorxumuz yoxdur. Gəldim, bu işte, indi, şeydə, Xəzər rayon polis idarəsində gedirdi, iş açılmışdı. Məni dindirmədən polis müstəntiqi Bəxtiyar, Anar Bəxtiyarov işi bağlayıb. İşi bağlayıb. Çünki Erol Əliyev harasınsa qohumudur. Bu məmurlardan hansınsa qohumudur. İstintaqın rəisi. O mənim istintaqı açılmasına icazə vermirlər. Gəldim Xəzər rayon prokurorluğuna. Xəzər rayon prokuroru Fəxri Ələsgərov, Fuad Ələsgərovun qardaşıdır. Gəldim onun yanına. Deyirəm, bax, nə bu verib mənim əlimə ki, bu zəruriyyətdən aradan qaldırılıb. Orada onun mavini Ağa Kişiyev qol çəkib bu sənədlərə, şeyə, qərara. Ay, Ağa Kişiyev, hansı zəruriyyəti aradan qaldırmışsınız? Deyir, mənim neymə lazımdır? Sonra mən bilmərəm. Sonra keçən dəfə sən dedim ki, şeydir, qərarı ləğv eləyəcəyəm, elədim. Götürmədi Daxili İşlər Nazirliyi qərarı. Daxili İşlər Nazirliyinə gəlmişəm, Can Polad müəllimin qabulunda olmuşam. Bütün sübutları göstərirəm ki, bələdiyyə sədri və onun işçisi bizim torpaqlara saxta sənədlər otuzdurublar, pulları alıb bölüblər. Heç kim bu sənədləri araşdırmaq istəmir. Bir şey soruşum sizdən. Bax, sizlə bərabər orada bir neçə ailə bəli, bəli, var. Bəs onlar... O yazıqlar, infarkt keçirdən kim, yol pulsu olmayan kim, qalımlar küçələrdə. Hə, qalımlar küçələrdə. Mən şikayət edə bilmirlər. Eləyirlər, ancaq ki, kimdir şikayətə baxan? Mən özüm birinci qrup əlil, gepatit xəstəliyi tapdı məni. Mətləb Əliyev gəldi mənim evimdə, gepatiti mənə saldı. Mətləb Əliyev daha bizim başımıza qalmayan. İndi də bütün kənddə bizi rüsvay eləyib. Ağzına gələn bizim üçün sözlər yayır kəndin içində. Bizim ailəyə yaraşmayan sözlər deyir bizim üçün. Nə heç kim deyir ki, mənə böhtançı bizim adımıza qoyub, böhtan atırlar mənə, bu adamlar mənə, şərçidirlər. Güya bizim onunla ailəvi qərəzliyimiz var. Hansı qərəzliyimiz var? Hansı şərdən gedir? Kimə şər atmışam? Heç kim, nə prokurorluq, nə polis, nə müstəntiq, heç kim araşdırmır bu işi. Bəs bir şey soruşum, hepatit deyirsiniz xəstəliyi sizə. Bəli. O necə edibdir? Yani? Bilmirəm, o gəldi danışdı bizdəki bacımın şeyi, oğlu hepatit xəstəsi olub. Sonra bu gəlirdi bizim evə, gecə gündüz bir il yarım, gecə saat 2-yə gecən bizim evdə olurdu. Yəni bu sənədlərə görə ki, bu sənədlər üzə çıxmasın. Çünki onun qohum əqrəbəsidir hamısı. Gəniyev, Telman, ondan sonra onun şoferi, qəbristanlığın müdiri, onların heç birinin torpağı yoxdur, onlar hamısı pul alıblar. Bu pullar kimdədir? Araşdırmır müstəntiqdir. İndi bax, prezident aparatına gəlmişsiniz. Hə, gəldim. Butulkamı da, benzin butulkamı da aldılar əlimdən ki, yandırıcıydım. Nə səhəndə nədir buradan buraya gəlir? Bəlkə bir 5-ci, 6-cı dəfə. Nə deyirlər burada? Hələ
get düzələr, get düzələr. Bu 5000 ərizə yazmışam Mehriban xanıma, prezidentimizə. Heç bir dənə cavab gəlmir. Bir dənə cavab almıram mən. Day ombudsmanın yanında olmuşam. Heç nəyə baxma, heç nə. Demək olar ki, qanun yox dərəcəsindədir bizim ölkədə. Belə də rüsvayçılıq olar. Bələdiyyə sədrinin nə ixtiyarı var ki, vətəndaşı məhkəməyə versin, 100 min məndən təzminat istəyir. Mən əgər əlil, birinci qrup əlil, mən 200 manat dövlət mənə pensiya verir, ev eşiğimi satıb bələdiyyə sədrinə verməliydim. Buna niyə dövlət baxmır, niyə prezidentimiz baxmır? Hara gedirəm, mən qoyub Azər Muradov idi keçmiş Xəzərin milisiya naçanik. Mənə basıb maşına aparıblar ora daxil işlərin qabağından. Aparıb mənə deyir ki, bura bax, çox gedəcəksən şikayətə. İstəyirsən silah, narkotik qoyum həytvə. Niyə, nə səbəbə, nə üçün? Cavanlarımızı bu qədər tutdurursunuz narkotiklə. İndi qoca əlil qadınlara keçdiniz. 44 ondur. Gəlin tutdurun məni. Mən heç nə istəmirəm oğlum. Bax bu sənədlər hamısı sübutdur. Mən bunları istəyirəm prokurorluq, polis orqanları qanun çərçivəsində obyektiv araşdırılsın. Mən bunu istəyirəm. Prezidentimizdən də xahiş eləyirəm ki, bu yuxarı aşağıda oturan məmurlar ona düzgün vermirlər, informasiya vermirlər. Ona yalan informasiya verirlər. Ondan sonra Fəxri Ələsgərov, Zahur Ağakişiyev, Anar Bəxtiyarov, Erol Əliyev cinayəti örtbastır eləyirlər, cinayəti araşdırmırlar. Nə də Respublika prokurorluq araşdırır, nə daxili işlər araşdırır. Oğlum, bilirsən nədir? Kimin adamı var, tanışdığı var, pulu var, onun işi araşdırılır. Mənim kimi xəstə, şikest qadının, ondan sonra pulu olmayanı kim araşdıracaq? Oradan döndəriblər məni futbol topuna, Xəzər rayon polisindən prokurorluğu. O bunun üstünə atır, vurur, təpiqi bunun üstünə gedir. Ölmüşəm daha bu prokurorluqları gezməkdə. Aldığım 200 manat pensiyanı elə mən bu küçələ də şeylərə verirəm, yol pulu. Mən bizdə obyektiv Azər yol servisin, bələdiyyə Mətləb Əliyevin işləri yoxlanılsın. Mənim bu sübutlarım obyektiv qərarla yoxlanılsın.